Qətərin paytaxtı Doha şəhərində güləş üzrə böyüklər arasında Asiya çempionatına start veriləcək. Çempionatdan öncə Dünya Güləş Birliyinin növbəti kongresi keçirilib. Tədbir çərçivəsində Bakıda keçiriləcək ilk Avropa oyunlarının təqdimat mərasimi də baş tutub. Tədbirdə Azərbaycanı Dünya Güləş Birliyi İdarə Heyətinin üzvü, Azərbaycan Güləş Federasiyasının birinci vitse-prezidenti Namiq Əliyev və baş katib Əjdər Cəfərov təmsil edib. Çıxış edən Namiq Əliyev Avropa oyunlarına hazırlıq işləri və oyunların dünya idman tarixində əhəmiyyəti barədə məlumat verərək, ölkəmizin bu tarixi hadisəyə ciddi hazırlaşdığını bildirib. Əliyev qeyd edib ki, oyunların təşkilat komitəsinin rəhbəri, Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın rəhbərliyi etdiyi təşkilat komitəsi, qarşıya qoyulmuş məqsədlərin reallaşdırılması üçün yerli və əcnəbi mütəxəssislərin təcrübəsindən faydalanıb. 2 il bundan öncə bir çoxları üçün mümkünsüz görünən işlər həyata keçirilib. Bir çox idman obyektləri ilk dəfə tikilib, bəziləri təmir edilərək yenidən qurulub. Milli gimnastika arenası, su idman sarayı, açılış və bağlanış mərasimlərinin təşkil ediləcəyi milli stadion tikilib istifadəyə verilib. Əl oyunları idman sarayı və Heydər Əliyev adına idman arenası müasir dövrün tələblərinə uyğun təmir edilib. Əminik ki, birinci Avropa oyunları zamanı bütün dünya ictimaiyyətinin diqqəti Azərbaycana, paytaxtımız Bakıya yönələcək. Tarixdə ilk dəfə keçirildiyi üçün Avropa oyunlarının standartı məhz Azərbaycanda formalaşdırılacaq. Bir ay sonra Bakıda həm təşkilatçılıq baxımından, həm də oyunların standartı baxımından dünya idmanı tarixində yeni bir səhifə yazılacaq, deyə Namiq Əliyev bildirib.